Verilişin sponsoru Eren Fizyoterapi Merkezi'dir. Sponsor Saloni Mebel. Asan Radyo'nun dinləyiciləri və Səhiyyə Televiziyasının izləyiciləri. Elin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə mən Günay Kazımovanın təqdimatında Sağlam Olun layihəsi yenə eyni vaxtda, eyni məkanda sizlərin qonağıdır. Bugün həftənin son iş günüdür. Amma ona baxmayaraq biz yenə də hər həftə olduğu kimi də bugün də çox maraqlı bir mövzu ilə sizin evlərinizin və Asan Radyo'nun qonağıyıq. Uşaqlara gözəl dünya miras qoymaq yerinə, dünyaya sağlam uşaqlar miras qoysaq, dünyanın bütün problemlərini həll etmiş olarıq. Çünki sağlam uşaqlar sağlam gələcək deməkdir. Bəli, düz başa düşdünüz. Məhz bugün biz uşaqların sağlamlığından danışacağıq. Təəssüf ki, son zamanlar uşaqlarda geniş yayılan nevroloji xəstəliklər var. Və eyni zamanda biz bugün nevropatologla da uşaqlarda olan nevroloji problemlərdən də danışacağıq. Hər gün olduğu kimi bugün də çox maraqlı qonaqlarımızla maraqlı mövzuları müzakirə edəcəyik. Əslində günümüzdə geniş yayılan yeni doğulmuşdan tutmuş da 18 yaşına kimi körpələrimizdən tutmuş yeni yetmə yaşına çatan uşaqlarımızın hər birində nevroloji xəstəliklərin sayı durmadan artır, get-gedə artır. Elə buna görə də biz bugün düşündük ki, bugün pediatrla yanaşı nevroloq da qonaq dəvət edək və Sağlam Olun layihəsində ümumiyyətlə pediatrlarımız və nevroloqlarımız bu uşaqların müalicəsində, müayinəsində necə əlaqəli əməkdaşlıq edirlər, necə yönəldirlər, bu xəstəliklərin aradan qalxmasında hansı tövsiyələr olacaqdır, bu barədə danışacağıq. Və bunu nəzərə alaraq bugünkü qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız uzman nevroloq, uşaq nevroloqu Cavid Həkim Sərdərzadədir. Hoş gəlmişsiniz Cavid Həkim. Digər həkimimizi sizə təqdim etmək istəyirəm. Neonatolog, pediatr, uzman, yandal uzmanı Kamil Həkim Şərifov. Kamil Həkim, xoş gəlmişsiniz. Xoş gəldik. Mövzumuza keçməzdən öncə hər iki həkim haqqında fikirlərimi bildirmək istəyirəm. Əslində, həqiqətən bizim üçün çox böyük şərəfdir ki, hər iki həkim uzun müddət Azərbaycandan kənarda Türkiyədə fəaliyyət göstəriblər və təbii ki, bizim özümüzün, xalqımızın bu cür həkimlərə çox böyük ehtiyacı var və bizim üçün də çox böyük şərəfdir ki, Sağlam Olun layihəsində bugün Cavid Həkim və Kamil Həkim öz təcrübələrini, öz tövsiyələrini xalqımıza bizim layihə vasitəsilə çatdıracaqlar. Təkrar sizlərə təşəkkür edirəm. Həqiqətən doğrudan da bizim üçün çox böyük şərəf oldu. Sizlərin hər ikinizi eyni layihədə görmək və eyni zamanda bugünkü gündə çox ehtiyac var. Həqiqətən də nə qədər desək də, savadlı həkimlərimiz olsa da, tibb sahəsi inkişaf etsə də, sizin kimi mütəxəssislərə hər zaman ehtiyacımız var. Ona görə biz də çox sevindik ki, nəhayət ki, siz gəldiniz, öz elimizdə, obamızda, xalqımıza xidmət etməyə başladınız. Bizi izləyən tamaşaçılarımıza və dinləyən tamaşaçılarımıza ilk başdan həkimlərimizin əlaqə nömrələrini qeyd etmək istəyirəm. Cavid həkimlə əlaqə saxlamaq istəyən izləyicilərimiz və dinləyicilərimiz 070 980 1070 nömrəsinə zəng edərək və ya SMS yazaraq qeydiyyata düşə bilərlər öncədən və xatırlatmaq istəyirəm ki, Cavid Həkim uzman uşaq nevroloqudur. Hal-hazırda Leyla Medical Mərkəzdə fəaliyyət göstərir. Yandal uzmanı Kamil Şərifov isə neonatolog, pediatr Libonadiya Hospitalında fəaliyyət göstərir və əlaqə saxlamaq istəyənlərə əlaqə nömrəsini xatırlatmaq istəyirəm. 055 807 1121 nömrəsinə zəng edib və ya SMS yazaraq öncədən qeydiyyata düşməyiniz vacibdir. Gəlib uşaqla gözləməyəsiniz deyə zəng edin, qeydiyyata düşün. Keçək mövzularımıza. Elə başdan bundan başla. Yeni doğulmuşlarda nevroloji əlamətlər necə biruzə verir? Çox təəssüf ki, biz valideynlər yeni doğulan uşaqda hər hansı bir nevroloji xəstəliklərin aşkar edilməsi çətinlik yaradır.
siz bunu necə müəyyən edirsiniz? Nə zaman sizlərin yanına gəlməlidirlər? Hansı nevroloji xəstəliklər, hansı əlamətlər hiss etdikdə uşaq nevroloquna müraciət etməlidirlər? İlk olaraq Cavid həkimdən başlayaq deyə dedim. Ona görə Cavid həkimi ünvanladım sualıma. Təbii ki, siz necə yönəldirsiniz Kamil həkim? O barədə də danışaq. Cavid həkim, sizə daha çox müraciətlər hansı vaxtdan başlayır? Hansı yaş dönəmindən başlayır sizə müraciətlər? Gecikmiş hallar olurmu? Giriş etməyinizi istərdim barədə. Əlbəttə, yəni yeni doğulmuş körpələr dediyimizdə 0 ilə 1 ay arasında olan körpələr nəzərdə tutulur. Uşaq nevrologiyasının sahəsi isə 0-cı gündən 18-ci yaşa qədər olan müddəti əhatə edir. Yəni bu müddətdə sinir, beyin, əzələ xəstəlikləri və s. yəni bütün bu xəstəliklərin hamısı nevroloji sahəyə girən xəstəliklərdir. Yəni sadəcə bəzən ölkəmizdə nevroloji xəstə dedikdə ancaq beyin nəzərdə tutulur, amma bununla buna biraz açıqlıq gətirmək istəyirəm mən. Deməli nevroloji xəstə uşağın xəstəliklər uşağın da neuromotor inkişafından tut, onun danışmasına, ondan sonra əzələsinə, ondan sinir əzələ qovşağına, metabolizmasına, genetik nevroloji xəstəliklərinə və s. Hər hamısı, bütün bu bəhs etdiyim sahələr hamısı daxil olan nevrologiyaya əhatə edə bilər. Bir ay arasında olan uşaqlar yeni doğulmuş körpələrdir. Əlbəttə, yəni burada doğumdan sonra kimlər daha yaxından təqib olunmalıdır. Kimlərin ki, biz riskli bəbəklər deyirik, riskli körpələr deyirik, bunu kateqorizə etmək lazımdır. Yəni bunlar ana qarnında uşağın müəyyən bir inkişafı vardır. Yəni 9 aya qədər inkişaf dönəmi keçir ana qarnında və bu müddətdə hər hansı bir səbəbdən, hər hansı bir problemdən anaya müdaxilə olunmuşsa, ana müxtəlif dərman və s. preparatları istifadə etmişsə, infeksiyon xəstəliklər keçirmişsə, bu ana qarnında olan bütün bu hadisələr onun uşağın beyninə də müəyyən qismi təsirlər ola bilər. Bu az cüzi və yaxud da ki, orta çox da ola bilər, fərq etməz. Yəni, daha sonrasında uşaq doğulur, doğum zamanı, məsələn, doğum yollarından keçdiyi zaman müxtəlif problemlər ola bilər, doğum uzana bilər, ondan sonra doğulduğu zaman müxtəlif, məsələn, ana qarnında olan sudan udmuş ola bilər, ondan sonra doğular ağlamaz, göy rəngdə ola bilər və s. Yəni bunlar da əlbəttə hamısı hər bir halda yeni doğulmuş mütləq pediatrla, neonatoloqla yanaşın, nevroloqa da müraciət etməlidir. Bəli, yəni sadəcə kimlər daha yaxından təqib olunmalıdır? Riskli qrupa girən uşaqlar. Riskli qrupa girən uşaqlar da bəhs etdiyim kimidir. Yəni kimin ki başına hər hansı bir hadisə gəlibdir, ana qarnında olsun, doğum zamanı olsun və yaxud da ki, doğumdan sonra olsun. Doğumdan sonra nə ola bilər? Tutaq ki, infeksiya keçirdər, sepsis olar, infeksiya, o başına təsir edə bilər, sarılıq keçirdə bilər, sarılığı yüksək dərəcədə ola bilər və o yenə beyinə, inkişafa təsir edə bilər və yaxud da ki, yəni xəstəxanada erkən doğular və yaxud da ki, risk, yenə çoxlu ekiz hamiləlik, 300 hamiləlik və s. ola bilər. Sadəcə böyüməsi üçün küvezdə yata bilər. Bunlar da yəni yatdığı dönəmdə yenə risk qrupuna daxil olan uşaqlardır. Bunların yaxından nevroloji təqiblərinə ehtiyac vardır. Elə növbəti sualımı Kamil doktora ünvanlayacağım. Kamil həkimə, yeni doğulmuşlarda hansı xəstəliklər risk qrupundadır ki, siz mütləq şəkildə nevroloqa göndərirsiniz? Bir kərə birinci qrupumuz vaxtından əvvəl doğulan uşaqlar qrupu gəlir. Bu erkən doğulmuş, prematurə bəbəklər dediyimiz bəbəklərdir. Yəni bu uşaqların beyni, gözü, bağırsaqları, ürəkləri tam formalaşmadan doğulurlar. Yəni bu uşaqlar toxumdan yeni çıxmış fidan kimi olurlar. Hamımız görmüşük onlar, necə qırılgan olurlar. Ona görə bu uşaqlarda beyində
beyin qanamaları, beyin qanama olmaqsızın periventrikulyar leykomalaziya dediyimiz ağ maddənin xarabiyyəti ilə gedən durumlarla qarşılaşırıq. Beyin qanaması olan uşaqlara təbii ki biz reanimasiya şöbələrində gərəkli müdaxilələr olunur. Hidrosefaliya yaranırsa onun önləmi ilə əlaqədar bəzən şant taxılır, bəzən drenaj sistemi taxılır ya da rezervuar dediyimiz mexanizmlər taxılır. Sonra bir şəkildə hidrosefaliyanın qarşısını alırıq. Amma reanimasiyadan çıxdıqdan sonra nevroloqun kontrolunda olması lazımdır. İndi siz tamaşaçılar və bizi dinləyən dinləyicilərimiz reklamların vaxtıdır. Qısa aradan sonra yenidən sizlərlə bərabər çox maraqlı mövzunu və çox maraqlı qonaqlarımızla müzakirə edəcəyik. Verilişin sponsoru RN Fizioterapiya Mərkəzidir. Sponsor Saloni Mebel. Sağlam Olun layihəsi Erin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə həftə içi 5 gün sizlərin qonağıdır. Erin Fizioterapiya Mərkəzi haqqında məlumat vermək istəyirəm. Mərkəzdə ortopedik şöbə, nevrologiya şöbəsi, pediatrik şöbə, onurğa ərikləri şöbəsi fəaliyyət göstərir. Erin Fizioterapiya Mərkəzdə uzman fizioterapeut Ramazan Nəsirli rəhbərliyi ilə ekibi ilə bir yerdə xalqımıza xidmət göstərir. Ortopedik şöbədə bütün ortopedik əməliyyatlardan sonra bərpa və reabilitasiya prosesləri, çarpaz bağ əməliyyatları, endoprotez əməliyyatlarından sonra bərpa və reabilitasiya, yırtıq, bel ağrıları, osteoxondroz, baş və boyun ağrılarının bərpa və reabilitasiya prosesləri məhz mərkəzin ortopedik şöbəsində aparır. Erin Fizioterapiya Mərkəzi nevrologiya şöbəsi də var ki, yerimə əngəlli xəstələrin bərpası və reabilitasiyası, İnsult sonrası reabilitasiya prosesləri, spondilit, onurğa travmalarından sonra reabilitasiya prosesləri mərkəzi nevrologiya şöbəsinə aparır. Erin Fizioterapiya Mərkəzinin pediatriya şöbəsində serebral iflicdən əngəlli uşaqların bərpası və reabilitasiyası, əzələ distrofiyasından əziyyət çəkən övladların bərpası və reabilitasiyası pediatriya şöbəsində aparılır. Son zamanlar aktual olan skalyoz, onurğa ərikləri şöbəsində skalyozdan, kifozdan, lordozdan əziyyət çəkənlərin bərpası və reabilitasiya prosesləri məhz onurğa ərikləri şöbəsində bu bərpa və reabilitasiya prosesləri həyata keçirilir. Erin Fizioterapiya Mərkəzinin ən üstün cəhətlərindən biri budur ki, mərkəzin rəhbəri uzman fizioterapi Ramazan həkim Nəsirli birbaşa xəstələrin müayinəsində və prosedurların aparılmasında özünün iştirakı ilə həyata keçirilir. Ünvanı xatırlatmaq istəyirəm, Əcəbi Naxçıvani 39 ünvanda yerləşir Erin Fizioterapiya Mərkəzi. Getməzdən öncə 055-690-1804 nömrəsində zəng edərək, əlaqə saxlayaraq qeydiyyata düşüb Erin Fizioterapiya Mərkəzinə gedib müayinə və müalicə ola bilərsiniz. Hörmətli həkimlərimiz, vurğulamaq istəyirəm ki, Erin Fizioterapiya Mərkəzində pediatrik şöbə, onurğa ərikləri şöbəsi və söylədiyim kimi nevrologiya şöbəsi var. Təbii ki, Kamil həkim bu son dönəmdə skalyozdan əziyyət çəkən uşaqların sayı çoxdur və siz Erin Fizioterapiya Mərkəzinə uşaqlar gedə bilər və orada bərpa və reabilitasiya prosesi keçdikdən sonra öz sağlamlıqlarını tezliklə qovuşa bilərlər. Cavid həkim, sizin də sizə müraciət edən nevroloji uşaqların arasında təbii ki, siz fizioterapevtlərlə məsləhətləşirsiniz, müəyyən bir bərpa və reabilitasiya prosesləri tövsiyə edirsiniz. Erin Fizioterapiya məncə sizin düzgün seçiminiz ola bilər. Reklamlarımız bitdi. Erin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə Sağlam Olun layihəsi yenidən efirdədir. Bizə yenidən qoşulan dinləyicilərimizə və izləyicilərimizə xatırlatmaq istəyirəm ki, bugünkü mövzumuz körpələrimiz, övladlarımız, uşaqlarımızı, uşaqlarda olan nevroloji problemlərdən danışacağıq. Və qonaqlarımızı bir daha təkrar xatırlatmaq istəyirəm, kimlərdir bugün bizim verilişimizin qonağı? Uzman uşaq nevroloqu Cavid Sərdərzadə bugün bizim qonağımızdır və Kamil Şərifov uzman neonatoloq pediatr. Cavid həkimlə əlaqə saxlamaq istəyənlərə əlaqə nömrəsini bildirmək istəyirəm. 070-980-1070 nömrəsinə zəng edərək və ya SMS yazaraq Cavid həkimlə əlaqə saxlaya bilərlər. Kamil həkim hər həftənin 5-ci günü olduğu kimi yenə də sizlərin qonağıdır və Kamil həkimə əlaqə nömrəsini xatırlatmaq istəyirəm ki, hər hansı bir sualınız varsa, növbəti verilişdə bu sualın cavabını xüsusən cavablandırmağını istəyirsinizsə, SMS yazaraq da bu nömrəyə sualınızı verə bilərsiniz. 055-807-1121. Eyni zamanda qəbuluna yazılmaq istəyirsinizsə, mütləq öncədən 055-807-1121 nömrəsinə SMS yazaraq və yaxud da zəng edərək qəbuluna düşməyiniz mütləqdir. Hər zaman övladlarımızın sağlamlığını qorumalıyıq. Təbii ki, ona görə də ən azından heç bir narahatçılıq olmadan da müayinəyə gəlmək mütləqdir. Qaldığımız yerdən davam edək. Periventrikulyar leykomalaziya, beyin qanaması olmadan da bu uşaqlar erken doğulduğu üçün, ağ maddə tam formalaşmadığı üçün bunlarda da
uşaq serebral iflici və bənzəri durumlarla çox qarşılaşırıq. Ona görə bu qrupda olan uşaqlarda, yəni bir uşaq erken doğulubdursa, mütləq nevropatoloqun kontrolunda olması lazımdır. Heç bir problem yaşamasa bilə. Erken bunu, doğumlarda. Yəni erken bu... doğumlar birinci qrup. Burada məqsəd nədir? Bəzən ailələr soruşur ki, doktor, bizim erken doğuldu uşağımız, beyninə qanamayıb, PVL yoxdur. Siz niyə bizi yeni nevropatoloqa göndərirsiniz? Mən belə bir misal soruşuram. Qumlu yolda ya da palçıq yolda maşın sürəndə, təkər balaca bir çuxura düşəndə yüngülvari dəstəkdən çıxarda bilirsən, amma qazlayırsan təkər dönüb-dönüb dərinləşdiyində çuxur. Əlavə texnika lazım olur, bəzən çox çətin olur çıxartma. Ona görə illa bir problemin olması şərt deyil. Bir uşaq erken doğulubsa olması gərəkir, bir. Diğer mövzulara girdiğimizdə Cavid Dotur sarılıq məsələsindir. Qan dəyişmə sərhəddinə çıxan ciddi bir sarılıq keçiribsə, bu uşaqda beyində ciddi şəkildə gələcəkdə uşaq serebral iflicinə götürə bilir, karlığa götürə bilir, fərqli-fərqli problemlərlə qarşımıza gələ bilir. Sepsis meningiti çok güzel şekilde dedi. Şekeri düşen bebekler, sudurga geçiren bebekler ya da en büyük grubu doğumda oksigensiz kalan bebeklerdi. Bu asfiktik bebekler deyilir. Burada neonatologun rolu bir orkestrada dirijorun rolu kimidir. Sen fizik tedaviye geçsen, yani fizyoterapiye geçsen, nevrologa geçsen, göze git. Aslında bizim işimiz burada yönlendirmekti. Yani profilaktik müalicə dəmirin D vitamin verirsən, ama xəstə bəzən möcüzəvi bir şey gözləyir. Əslində mənim oradakı işim Cavid doktora nə vaxt, diğer doktora nə vaxt, gözə nə vaxt gedəcəyini göstərməkdir. Ona görə risk qrupunda olan uşağı pediatr gərək gördüyü müddətcə də nevropatoloqun kontrolunda olması mütləqdir, şərtdir bizim üçün. Cavid həkim, kəllə daxili təzyiqdən danışdıq. Son dönəmdə həqiqətən valideynlər də uşaq anadan olan kimi nənələrimiz, bibilərimiz, qohumlarımız gələn ki, birinci uşağın əmgəyinə baxırlar ki, görək burada puls belə tez-tez vurursa, deməli uşağın kəllə daxili təzyiqi var. Mən istəyirəm, əslində uşağın kəllə daxili təzyiqinin olması necə müəyyən edilir? Necə olmalıdır əslində? Həqiqətən əmgəyin tez-tez vurması kəllə daxili təzyiqinin olmasına mı səbəbdir? Yəni, uşaqlarda kəllə daxili təzyiqin müxtəlif nevroloji əlamətləri var. Yəni, düzdür, bizim bilmirəm səbəbi nədir, hər uşaqda kəllə daxili təzyiq diaqnozu qoyulmağa meyillilik vardır. Diaqnozun qoyulmağına meyillilik var, yoxsa həqiqətən kəllə daxili təzyiqdən əziyyət çəkən körpələrimiz var? Əsasən, yəni diaqnozun qoyulmasına meyillilik vardır. Yəni çünki yanlış diaqnoz qoyulur. Yanlış diaqnozların sayısı əsasən də kəllə daxili təzyiq diaqnozu həddən artıq çox qoyulur, amma ki bu əsl diaqnozlar deyildir. Yəni əsl kəllə daxili təzyiqin çox müxtəlif əlamətləri vardır. Yəni bu uşağın ki başı qutu şəklində düşünəcəksiniz. Yəni bu qutunun içərisində sirkulyasiya eləyən maye vardır və qutunun içərisində beyin vardır. Yəni bu qutunun bir yerində bir problem olduğu zaman, o sirkulyasiya pozulduğu zaman orada qutunun içərisində təzyiq artar. Təzyiq artdığı zaman, yəni əgər əmgək bağlanmayıbsa, əmgəyin bağlanma müddəti bir yaş yarıma qədər uzana bilər. Əgər əmgək bağlanmayıbsa, əmgəyi qabardar. Ondan sonra gözün dibinə, yəni gözün o sinirinin çıxdığı yerə təzyiq edər, orada ödəm əmələ gətirər. Ondan yəni, sonra belə deyim, bir ana evdə oturub, yeni doğulmuş, belə deyim, sualın öncəsində cavabında da vurguladı ki, bəzən yanlış diaqnozlar qoyulur. Ana, indi bizə dinləyən analar var. Yəni, bizdə uşaq gəl, uşaq anadan olubdur. Necə bilək? Adətən mən dediyim kimi, bir əmgəyin belə tez-tez döyünməsinlə düşünürlər kəllə daxili təzyiqin olması. Başqa hansı əlamət, doğru əlamətlər hansılardır? Qısaca istəyirəm onu vurğulayaq ki, insanlar bilsin ki, övladında həqiqətən kəllə daxili təzyiq var, yoxsa necə? Bəli. Yəni qısaca kəllə daxili təzyiqin əlamətləri nələr ola bilər və buna görə də ananın həkimə mütləq və mütləq getməsi lazımdır. Çox tez-tez və təzyiqli bir şəkildə qusmalar olar isə, durmadan ağlamaları davam edər isə və sus heç bir şəkildə düzdür, ağlamanın çox müxtəlif səbəbləri vardır, amma bir səbəbi də bu ola bilər. Və yaxud da ki, uşağın əmgəyinin təkcə pulsəti, o puls şəklində, onsuz da bütün uşaqlarda əlini yaxşı qoyduğunda puls şəkildə olur. Amma qabarıb, belə şar kimi qabardığı zaman o var isə, ondan sonra uşaq başını müxtəlif vaxtlarda arxaya atma kimi hərəkətləri
olarsa və yaxud da ki, hər zaman olduğu normal inkişaf hərəkətlərini göstərməz isə mütləq və mütləq uşaq həkiminə gedəcəkdir. Uşaq həkimi şübhələndiyi zaman onu nevroloqa yönləndirəcəkdir. Yəni burada əlbəttə yəni şeyin əslində elə kamil həkimə, neonatoloqa müraciət edirlər ilk olaraq uşaqlar anadan olanda. Siz də həkimin sadaladığı əlamətlərdən başqa hansı əlamətləri hiss edəndə mütləq şəkildə kələ daxili təzyiqin olduğuna şübhələnib nevroloqa yönəldirsiniz? Günay xanım, mən sizin daha öncə bir sual soruşduğunuz ki, hansı əlamətlər varsa biz nevropatoloqa bəli, gedək. Bəli. Məncə bir kərə sağlam uşaq izləmi deyilən bir şey var. Yəni uşaq xəstəxanadan doğum evindən çıxdıqdan sonra 1-2 gün sonra, 1 gün sonra risklərə görə 15 günlükkən 1 ay, 2 ay, 3 ay, 4 ay, 5 ay, 6 ay, 9 ay, 12 ay, 15 ay bu şəkildə də izləmlərə gedir. Pediatr, neonatoloq kimsə bunu müayinə edir, inkişafını dəyərləndirir, ayına uyğun şəkildə bunun sosial, incə, kobud motorları nə durumdadır və ən əhəmiyyətli müayinələrdən biri də uşağın baş çevrəsinin izləmidir. Doğumda ortalama zamanda doğulmuş bir uşağın baş çevrəsi olur 35 santim. Bir ay sonra, 3 aya gələndə 41 santim olur kobud bir şəkildə, 40-41. Ondan sonra 1 yaşına gələndə fikirləşək, ilk 4 ay, 3 ayda 6 santim artdı. 1 yaşında təxminən 46 santim. Biz yaşa gəldiyində olur 56 santim. Yəni buna nisbətdə daha sürətli bir baş böyüməsi varsa, bu bizə bunu göstərər. Onun xaricində Cavid doktor digər əlamətləri zaten sayda ona girmir. Üzülərək bir şey daha söyləyirəm. Bizim nənələrimizdən, babalarımızdan bir kəllə daxili təzyiqə həqiqətən bir meyillilik var. Nə anlamda? Diaqnoz qoymaya, ailələr özlərindən bəzən görürsən ki, yəni indikasyon dışı dərmanları bilə ailələr özləri qonşunun uşağına kimsə yazıbdı deyə alıb istifadə olunur ki, zaten dərmanların da Cavid doktor mövzuya muhtəmələn toxunacaq. Kələ daxili təzyiqin müalicəsi mövzusu çox daha qarışıq bir mövzudur. İndi ona görə, yəni kələ daxili təzyiq olmayan çox uşaq kələ daxili təzyiq, özəlliklə bağırsaq qazı sancısı olan uşaqlarda 2-3 ayda 4 ayda bütün uşaqlar ağlayırlar da zaten. Bu şəkildə diaqnozlar çox qoyulub, bu dərmanlarla çox qarşılaşır o. Amma çox təəssüf ki, üzülərək söyləyirəm ki, həqiqətən kələ daxili olan təzyiqi olan uşaqlarda da diaqnoz ya da əsl diaqnozun qoyulub düzgün müalicənin başlanması. Düzgün müalicə dediyimiz şeydə kəllə daxili təzyiq Cavid doktor çox gözəl qeyd elədi. Ya beyin onurğa beyin mayesi çox sekresiya olunur, ya beyin onurğa beyin mayesinin getdiyi yollarda bir yerdə tutulma var, yol tutulubdur. Beynin içində su toplanır oradakı beyin mayesi, baş alışar kimi beyni şişirdir yolları. Ya da beyin onurğa beyin mayesinin qana keçdiyi o bir yerdən əmələ gəlir. Kanalizasiyada yuxarıdan su tökülən su aşağıdan kanalizasiyadan gedirdi. O kanalizasiya tutulubdu. Ona bağlı beyin daxili təzyiq arta bilər. Yəni bu səbəblərə görə müalicə də tamamilə fərqlidir. Ki dərman müalicəsinin yeri də çox məhduddur burada. Burada daha çox cərrahi müalicə olunur. Diaqnozun zamanında qoyulub beyin zərər görmədən. Ocaq uşaq şikəst qaldıqdan sonra beyin zərər gördükdən sonra diaqnoz qoysan nə olacaq? Müalicə etsə cərrahi müalicəni ya da məhdud hallarda dərman müalicəsini başlasan nə olacaq? Artıq uşağa dəyən ziyan dəyibdir. Ona görə düzgün şəkildə periodik müayinələrə gedirik. Həkimimiz bizi müayinə edir. Şübhəli durumlarda da diaqnozu qoymaq üçün gərəkli müayinə metodları, kranial fontanel Cavid doktor çox gözəl dedi. 1 yaşa 3 aydan 1 yaş yarıma qədər önəmgə bağlanma müddəti var. Yəni əgər önəmgə bağlanmayıbsa oradan bir ultrasəs müayinəsi ilə baxılır. Diaqnoz qoyulur. Ondan sonra Cavid doktora və bərabərində beyin cərrahi ilə məsləhətli şəkildə müalicələr şey olur ki, müalicə yönətimdə beyin cərrahi və Cavid doktorun ortaq yönətimidir. Bax elə burada müalicəsindən danışdıq. Bəzən kəllə daxili təzyiq vurğuluyurlar ki, öz-özünə sorulub gedəcək 1 yaşına kimi. Yəni hansı periodda olanda artıq müalicəyə tabe olur və yaxud da hansı period elə bir həqiqətən elə bir belə deyim səbəbləri varmı ki, bir müddətdən sonra dərəcəsi azdır, çoxdur, çox olanda əməliyyata kimi göstəriş olur, müalicəyə tabe olur və yaxud da az dərəcədə olanda sadəcə bir müddətdən, bir aydan sonra, bir neçə aydan sonra sorulub getmək. Ümumiyyətlə belə bir hallar var, yoxsa sadəcə danışılır bu da bir doğru bildiyimiz yanlışlardan biridir? Yox, əlbəttə bəhs etdiyiniz hallar vardır. Yəni burada nəticəni deyil, səbəbi aradan qaldırmaq lazımdır. Yəni bizdə insan günlük praktikamızdan və yaxud da qarşımıza çıxan müxtəlif, yəni bu tərz xəstələrdən əsasən nəticəyə yönəlik müalicələrin getdiyini görürük. Məsələn, bir balaca baş çevrəsinin bir balaca böyüdüyünü də adını kəllə daxili təzyiq qoyarlar. Məsələn, burada bunun sübuta yetirmək üçün, məsələn, başın
ön əmgəyinin neyrosonografiyası olunur və orada baxılır, yəni oradakı mədəciklərin vəziyyətinə və s. Normal olduğu halda belə baş çevrəsi azıcık böyüksə diuretik dediyimiz, yəni sidik qovucu dərmanlar belə verilir ki, əslində bunun bədənə çoxlu zərəri vardır. Çünki bədəndən həm suyu, həm də ki mineralları atdırır və bunun nəticəsi olaraq uşağın inkişafı geri qalır. Sualınızın cavabı olaraq, təzyiqi yaradan səbəb, məsələn, şiş xəstəliyi də təzyiqi yarada bilər, meningit xəstəliyi, infeksiya xəstəliyi də təzyiqi yarada bilər və yaxud da ki, idiopatik deyirik, yəni hər hansı bir səbəb məlum olmadan da beynin içində su yığıla bilər, təzyiq arta bilər. Şişi ayrı müalicəsi var, ayrı müalicəsi vardır, infeksiyanın ayrı müalicəsi vardır. Digər bəhs etdiyimin o suyun səbəbi bilinmədən toplanmasının da ayrı müalicəsi vardır. Amma bunların müalicələri Kamil doktorun da dediyi kimi, əgər başda həddən ziyadə böyük böyümələr, su toplanmalar davam edərsə, əlbəttə buraya yəni cərrahi müdaxilə ya daxildən ya xaricdən olunacaqdır ki, bu suyun sirkulyasiyası açılsın ki, çünki açılsın ki, bu təzyiq aradan qalxsın. Çünki su artdıqca beyin toxumasını sümüklərə doğru sıxır. Yəni beyni sıxır və sıxdıqca beyin toxuması məhv olur və məhv olan toxuma da heç bir zaman geriyə qayıtmır və uşağın funksiyalarını itirmiş olur irəlidə. Ona görə də nəticəni deyil, səbəbi aradan qaldırmaq lazımdır hər zaman və səbəbi isə nədirsə ona görə müalicə olmalıdır. Son zamanlar insanlar, analar övladlarının qızdırması qalxanda, temperaturu yüksək, hərarəti yüksək olduqda həyəcan bir təbili çalınır ki, sanki bu uşaqlarda bir qıc olma halları baş verəcəkdir. Əslində bunun həqiqətən də hər qızdırması olan uşaqda qıc olma halları müşahidə oluna bilər və yaxud da altda yatan bir səbəb var. Bu barədə istəyirəm Kamil həkim deyəsiniz. Daha çox bilirəm uşaqların qızdırması qalxan kimi ilk zəng hara çalırıq? Nevroloq bizim sonra yadımıza düşür. İlk qıc olma da olsa belə birinci pediatra zəng edirik. Uşağın qızdırması var, nə edək? Bütün uşaqların qızdırmadan sonra qıc olması olmaz. Amma olanda da bir faciə olur. Ailə üçün çox ciddi bir travma olur bu. Ona görə bir kərə qızdırmaya bağlı qıc olmalar, bizim febril qıc olmalar dediyimiz qıc olmalar, təxminən 1 yaşın üzərində, 1 yaş yarımın üzərində, 5 yaş yarım, 6 yaşa qədər uşaqlarda, ailə hekayəsi olan uşaqlarda qarşılaşırıq. Burada əhəmiyyətli olan kriter, yəni bizim diqqətləmiz eləməmiz gərəkən şey nədir? Əsas bərabərində qıc olmanın, asqıraq, öskürək, burun axıntısı, sidik yol infeksiyası bir şey varmı? Boğazında bir infeksiya varmı? Boğazın yüngülvari qızarıq olması yox, hamı boğazı qırmızıdır. Yəni həqiqətən boğazda bir kriptik tonzillit varmı? Başqa bir simptom varmı? Yox. Ya da bir sidik yolu infeksiyası keçirirmi? Keçirmi bu əhəmiyyətlidir. Çünki səbəbin bilmədiyimiz qızdırma zaten altdan meningit də çıxa bilər, belə deyək də. İndi boğaz asqırıb öskürmür, xırıltısı yoxdur. Boğazı şişməyib bu uşağın, sidik yol infeksiyası, pielonefrit başqa şeylərdə çıxa bilər. Heç qıc olma olmasa belə bir pielonefritin diaqnozunun gecikməsi, vaxtında qoyulmaması dializə qədər götürə bilməkdədir. Qıc olma bir kronik böyrək yetməzliyinə gedib də xəstə dializə girməsindən çox daha masum bir şeydir, günahsız bir şeydir. Yəni belə deyim, çox daha tərcih edilir bir şeydir. Qıc olacaq, sonra həyatda qaldığı yerdən davam edəcək. Ona görə qızdırmanın səbəbini bilirik, yaş qrupunu bilirik. Bir də 1 yaşın altında bir uşaq qızdırmaya bağlı şey olub, qıc olma keçirdi, yəni sudurqa keçirdi. Belə durumlarda ya da 6 yaşın üzərində bir uşaq qıc olmaya bağlı, temperatura bağlı sudurqa keçirdi. Belə durumlarda altdan meningit və bənzəri durumların çıxma ehtimalı çox daha yüksəkdir. Ona görə uşaqda qızdırma varsa səbəbini bilməmiz lazımdır. Səbəbini bilmədiyimiz hər qızdırmanı pediatrımızla məsləhətləşməmiz lazımdır. Belə uşaqlarda bəzən onurğa beyin mayesinin alınmasına qədər işlər gedir. Çünki bu meningitin müalicəsi ilə boğaz infeksiyası müalicəsi istifadə olunan dərmanlar, istifadə dozaları və istifadə müddətləri eynidir öyle. Bir meningiti düzgün diaqnozunu qoyub geciktirirsək biz, kronik meningitə keçər. Bu da az öncə dediyimiz kimi kəllə daxil təzyiq hidrosefaliyə, beynin xarab olmasına qədər götürüb çıxara bilməkdədir. Ona görə temperatur çıxan durumlarda temperaturu düşürmək hədəfimizdir, amma birinci hədəfimiz temperaturun səbəbini tapıb onu müalicə eləməmizdir. Mən yəni, burada hər temperaturun yüksək olması sonunda qıc olmaya səbəb olur? Səbəb olmaz. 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 Amma olanda da ailə çox qorxar, çox panik olur. Və bəzən görürsən ki, mən həmişə belə bir misal verirəm, küçədən bir
it havlaması, köpek havlaması sesi gelir. Bu çok güman ki köpek havlaması ama zorparktan kaçmış bir canavar da olabilir. Ona göre yani uşağın temperaturu çıxırsa, beraberinde askıraq, öskürək, burun axıntısı yoxdursa, bir həkimimizdən məsləhətləşməkdə fayda var. Gəldi xəstə, temperatur çıxdı, qıcolma oldu, gəldi xəstəxanaya. Xəstəxanaya girince artık buradan sonra işin A'sı, B'si, C'si, xəstənin ilkin müdaxiləsi. Qıcolma durdurulur, xəstə bir dəfə ətramki qıcolma keçirdi. Belə durumlarda xəstə izlənə bilər. 2-3 qıcolma keçirir, daha 1 yaş altında, 5-6 yaşın üzerinde temperaturdan qıcolma keçirir. Ya da bunun deyik atası da hər həftədə bir dəfə qıcolma keçirir. Belə durumlarda Cavid doktora biz yönlendiririk. Ya da nevropatoloğumuza. Uşaq nevroloğuna müdək etməlidir. Nevroloğumuza yönlendiririk. Cavid doktor araştırır. Bəzən genetik febril qıcolmalar, yəni temperatura bağlı qıcolma səbəbləri olur. Bəzən rastgele deyirik de, təsadüfən belə durumlarda olur, olabilir. Onları da Cavid doktor araştırır. Bəzi durumlarda dərman müalicəsi başlayır ki, məncə Cavid doktor mövzu da daha yaxşı məlumat verir. Cavid həkimi ilk öncə bu sualı vermək istəyirəm. Bəzən valideynlər nədən qorxur ki, temperaturdan sonra hər hansı bir qıcolma başladıqda və sanki bu beyin sinir hüceyrələri oyanır kimi və daim artıq bu uşaq bir qıcolmaya, davamlı qıcolmaları olacaq deyə düşünürlər. Əslində bu belə bir doğrudurmu bu düşündükləri? Aslında, yani bir dəfə sudurğa oldusa, el arasında belə deyə, daim demək bu uşaqda artıq sudurğa başlayacaq. Ya, aslında valideynlərin əlbəttə yani təlaşını anlamaq olar. Çünki onların gözünün qabağında uşaqlar sanki çırpınır kimi hərəkətləri olur və sanki bu uzun müddət davam edəcək kimi valideyn elə bir hiss verir. Ancaq ki bunun müddəti 1-2 dəqiqə ilə sonlanır. Nadir hallarda olarak, yani nadir hallarda 2 dəqiqə, 3 dəqiqənin daha üstünə çıxa bilər və bu belə olan halda əlbəttə ki bunun yani səbəbi çox vaxt bilinmir, amma ki mütləq və mütləq uzanmış uzun müddət davam edən qıcolma səbəblərinə görə də araşdırmaq lazımdır. Cəmiyyətdə 1-3% arasında görülə bilər. Yəni qızdırmalı, qıcolma, Kamil doktor vurguladı onu. Bəs digər temperatura bağlı olmayan qıcolmalar necədir? Onlara da gələcəm. 6 ayla 6 yaş arasında görülə bilər. Kimlərdə daha çox görürlər? Tutaq ki, qardaşı və yaxud da ki, bacısı qızdırmalı qıcolma keçirdibsə, anası və yaxud da ki, atasında qızdırmalı qıcolma olub isə və yaxud da ki, epilepsiyası dediyimiz xəstəlik var isə, yaxın qohumlarında bunlarda olma ehtimalı təxminən çıxır 20%, 25%, 30%, bəzən 40%-ə qədər çıxa bilir. Ancaq normalda 1-3% arasında görülür. Və indi burada əsasən yenə Kamil doktor dedi onun qıcolmadır, masum bir qıcolmadır. Yəni uşağa hər hansı bir ziyan verməz. Uşağın beyninin dediyiniz sualın cavabı beyninə hər hansı bir zərər verməz. Yəni 1-2 dəqiqəlik qıcolma onun inkişafında heç bir əngəlləməyə səbəb ola maneə törətməz. Normal həyatına uşaq davam edəcəkdir. Ancaq ki bəzi hallarda uşaqların bu qızdırmalı qıcolmasının altında müxtəlif qızdırma ilə gedən epilepsiya sindromları vardır ki, onlar da çıxa bilər. Ona görə əlbəttə, yəni öncə pediatr dəyərləndirəcək, pediatr dəyərləndirdikdən sonra nevroloqda baxması gərəkir və mütləqdir. Burada qıcolmanı müalicə etməkdən ziyadə qıcolmaya səbəb olan amilləri aradan götürmək lazımdır. Məsələn, buna ən çox üst tənəffüs yolu infeksiyaları, mədə bağırsaq yolu infeksiyaları, yenə sidik yolunun infeksiyalarıdır ki, bunlar da məsələn qızdırma yüksək həddə çatdığı zaman bəzi uşaqlarda dediyim kimi sudurğaya səbəb ola bilər. Biz sudurğanı müalicə elədik. Əsas amil arada qaldı. O zaman o amil əsas səbəb olan amil pisləşməyə doğru gedər, infeksiya artar və s. ona görə gəlib xəstəxanada yatar və belə olan halda əlbəttə ki gecikmiş bir vəziyyətə gətirib çıxar. Ona görə
yenə də qıc olma nəticədir, səbəbi aradan qaldırmaq lazımdır. Erin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə Sağlam Olun layihəsi efirdədir. Qısa aradan sonra yenidən həkimlərimizlə maraqlı mövzularımızı müzakirə etməkdə davam edəcəyik. Verilişin sponsoru Erin Fizioterapiya Mərkəzidir. Sponsor Saloni Mebi. San 1804. Reklamlarımız bitdi. Erin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə Sağlam Olun layihəsi yenidən efirdədir. Bugünkü qonaqlarımızı yenidən qoşulan tamaşaçılarımıza və izləyicilərimizə təkrar xatırlatmaq istəyirəm. Uşaq nevroloqu uzman Cavid Həkim Sərdarzadə bugün bizim qonağımızdır. Cavid Həkimin əlaqə nömrəsi 070-980-1070 nömrəsinə əlaqə saxlayıb Cavid Həkimin qəbuluna yazıla bilərsiniz. Hər həftənin 5-ci günü olduğu kimi bu gün də bizim qonağımız yandal uzmanın neonatoloq pediatr uzman Kamil Həkim Şərifovdur. Kamil Həkimin əsasən WhatsApp nömrəsi 055-807-1121. Sadəcə WhatsApp-a yazaraq suallarınızı və yaxud da qeydiyyata düşə bilərsiniz. Kamil Həkim hal-hazırda Libonadiya Hospitalında fəaliyyət göstərir. Qaldığımız yerdən mövzumuza davam edək. Cavid Toto çox gözəl bir şey dedi. Üst tənəffüs yolu infeksiyası, bunu önləmək, qıc olmağın qarşısını ala bilir. Sadə bir misal, sentyabr-oktyabr aylarında vurulan qrip peyvəndi ilə buradan belə başa düşə bilərik ki belədir də, biz qrip olma, üst tənəffüs yolu infeksiyası olmaların sayını azaltaraq, əslində febril qıc olmaların da sayını azalda bilərik. Peyvəndə bir faydasına daha toxunmuş oldu. Belə bir şey də var ki, bax elə əslində bugün yaxşı oldu ki, ikiniz də bir aradasınız. Bəzən valideynlər peyvənd vurdurmaqdan qaçır ki, nevropatoloqumuz icazə vermir, uşaqda serebral iflic var və uşağa peyvənd vurdurmaq olmaz. Pediatrlarımız peyvənd vurmağına yəni icazə verilməsin. Yox, xeyr, qətiyyən. Çünki dünya tibbinin inkişafı, yəni 21-ci əsrdə bunun diskussiyaya açıq yeri yoxdur artıq, yəni bu illərin süzgəcindən keçib gələn bir tətbiqdir, yəni bu peyvənd. Məsələn, zamanında çiçək xəstəliyi olub, polimiyelit xəstəliyi olub, bunlara qarşı və yaxud da ki, heç o dönəmlərə getməyək, COVID xəstəliyi oldu, COVID-19, yəni koronavirusun səbəb olduğu pandemiya oldu və bu pandemiya necə oldu, yox oldu, yəni və yaxud da ki, viruslar necə oldu, variasiyaya getdi də, peyvəndlər sayəsində. Peyvəndlər qoruyucudur, bir mənalı olaraq bunu qəbul etmək lazımdır. Bunun hər hansı açıq bir diskussiyaya bu ehtiyacı yoxdur. Çünki bu tip var, tip nədir? Sübuta dayalı tipdir. Yəni, tip artıq bunu sübut edib ki, peyvənd qoruyucudur. Yəni, bizim artıq peyvəndi durub qoruyuculuğunu belə diskussiya etməmiz, məsələn, xalqımızın bunun heç ehtiyac yoxdur. Qaldıq, yəni, nevroloji xəstəliklərdə nadir xəstəliklər vardır ki, orada əks göstəriş deməyim də, gözləmə ola bilər. Məsələn, belə deyim sizə, neuroimmun xəstəliklər vardır. Yəni, immun sistemimizin nevroloji sistemimizə vurduğu zərər nəticəsində ortaya çıxan bir xəstəlikdir. Burada, məsələn, xəstə immun supressiv dediyimiz, yəni immun sistemi basqılayıcı dava dərman qəbul edir və o dava dərman qəbul etdiyi müddətdə peyvənd vurulmaz. Vurulsa təsir olmayacaqdır. Müxtəlif peyvəndlərdən, canlılardan söhbət gedir burada da, hamısından söhbət getmir. Əslində, burada doktor xəstəliyə əks göstəriş də olur. Bəl, bəl. Əlavə istifadə elədiyi dərmanlar biraz bəl. Orada 2 ay, 3 ay gözləyəcəksən, 6 ay, 9 ay gözləyəcəksən, sonra təzdən qaldığın yerdən davam edəcəksən. Nevrologiyada, məsələn, mən qarşıma çox gəlir burada, Bakıda, Azərbaycanda ki, məsələn, gedirik, məsələn, deyirlər ki, bu uşaqda nevroloji problem var, peyvənd vurulma. Peyvənddə əks nevroloji xəstəliklər arasında peyvəndə əks göstəriş, peyvənd üçün barmaqla sayılan əks göstərişlər vardır. Əgər o əks göstərişlər yoxdursa, əlbəttə peyvənd bütün uşaqlara vurulmalıdır, çünki onun sağlamlığını o təmin edir, yəni sonradan peşmançılıq fayda verməz. Məsələn, götürək qızılca xəstəliyi, ölümcül bir xəstəlikdir. Yəni, uşaq
ananın gözünün qabağında, yaxınının gözünün qabağında bütün funksiyalarını itirir. Yəni bütün funksiya. Yəni necə deyim, yeriyən, görən, danışan uşaq yeriməz olur, görməz olur, danışmaz olur. İnfeksiyon xəstəliklər əslində nevrologiya bir yol açır, belə deyək. Bəli. Yəni bunun tək qoruyucu metodu vardır, qızılca peyvəndin vurdurması. Və biz bir daha buradan çağırış edərək, xüsusən belə deyim ki, nida ilə də vurğulayaraq deyirik ki, bugün studiyamızda nevroloq və pediatr və bildirir ki, uşaqlarda nevroloji xəstəliklərin olunması, nevrologiyanın olunması peyvəndə əks göstəriş deyil. Əksinə elə o uşaqlara peyvənd vurdurmaq mütləqdir. Cavid doktor bir məsələni vurğuladı, Kamil Həkim, və bildirdi ki, peyvəndə əks göstəriş olan, barmaqla sayılan 5 göstəriş var ki, bunlar əks ola bilər. Mən istəyirəm, pediatr olaraq siz bildirəsiniz ki, peyvəndə hansı hallarda vurdurmaq olmaz? Peyvəndlərə 1. Peyvəndə qarşı uşaqda allergiya varsa, buna biz bu peyvənd vurulmaz. 2. İmmun çatışmamazlığı olan uşaqlarda, onun da bəzi şeylərdə ciddi immun çatışmamazlıqlarda, canlı peyvəndlər deyirik, su çiçəyidir, qızılcadır, bu tərz peyvəndlər vurulmaz. Onun xaricində, məsələn, bu rotavirus peyvəndini 5 aya qədər tamamlamaq istəyirik. 8 aylıq bir uşaq gəldisə, rotavirus peyvəndə buna olmaz. Yəni, bu şəkildə bir də bu göğüs kürək peyvəndinin bəzi şeyləri var ki, məsələn, bəzi peyvəndlərdə çox nadirən olur. Bu da peyvənddən sonra qızdırması çıxdı, sudurqa keçdirdi şəklində yox ha. Ciddi bir komiya girəcək qədər ciddi bir ensefalopati olsa nadirən belə durumlarda olur. Onun xaricində də bəzi peyvəndlərdə spesifik, məsələn, sellular pertuzis peyvəndi 6 yaşın üzərində olmur, onlara asellular peyvənd. Yəni bunların hamısının alternativi var. Hə, deyəndə ki, bizim uşaq 7 yaşında da buna bu olmaz, əslində elə deyil. Ona uyğun olan variantı da çox zaman var bu peyvəndlərin. Onun üçün bir əlin 5 barmağın keçməyəcək qədər səbəb var. Zaten bizim pediatrımız bizi izləyir. Bu riskləri olan durumlarda peyvəndin vurdulmaz ya da ərtəliyə. Deyər ki, yəni, bir ay vurdurmayaq, gələn ay vuraq. Gecikmələ şəkildə yəni, peyvəndlər vururlar. Peyvəndsiz bir uşaq Müdafiə Nazirliyi, Milli Təhlükəsizlik Nazirliyi, nə bilim güc qüvvətləri olmayan bir ölkə kimidir. Sərhəddən hər istəyən əlin sallayaraq keçər, içəridə hər istəyən istədiyi şəkildə təxribat törədə. Hər verilişimizdə peyvəndə toxunsaq da, yəni nə qədər danış, çünki məqsədimiz odur ki, insanları peyvənd vurdurmağa çağırmaqdır. Ona görə biz hər zaman Kamil Həkimdən hər həftə verilişimizdə mütləq peyvənd mövzusuna toxunuruq. Amma Cavid Həkim, bir sual vermək istəyirəm. Bəzən biz özümüz də ailədə övladlarımızla buna rast gəlirik. Oxumuram, yorulmuşam, başım ağrıyır. Uşağı kitaba yaxın getməkdən bir aqressiyası sanki var. Baxırsan ki, uşaq oxuyur, amma sürəkli baş ağrısından şikayət edir. Biz valideynlər də düşünürük ki, yəqin bir bəhanə edir, oxumaq istəmir, əyləncə ilə məşğul olmaq istəyir deyə bir baş ağrısı deyə vurğuluyur. Əslində, uşaqda baş ağrısı əlamətləri doğrudan da valideyn necə inansın, necə əmin olsun ki, bu uşağın doğrudan başı ağrıyır. Yəni, onu nə ilə göstəriş ola bilər? Yəni, yanaşı hansı əlamətlərini hiss etmək olar? Baş ağrısı, əlbəttə, çox geniş mövzudur. Sadəcə, məsələn, yaşa görə dəyişir. Yəni, məsələn, 6 yaşın altındakı və yaxud da ki, 6-7 yaşında uşaq bir baş ağrısından bəhs edirsə, bunu ciddiyə almaq lazımdır və mütləq və mütləq həkimə aparmaq və bir pediatrik tərəfdən onu bir ətraflı bir müayinə etmək, yəni pediatrında şübhələri var isə nevroloqa yönləndirilməlidir. Ancaq ki, yəni təbii ki, bu bəhs etdiyiniz, məsələn, səbəb bağlı evdə gərginlik ola bilər, məktəbdə gərginlik ola bilər, ondan sonra o uşağın, məsələn, stresi artıq ola bilər və yaxud da ki, dərsə həvəsi olmaya bilər və s. Bu, əlbəttə, bu zaman da yəni, uşaq müəyyən problemləri qabarda bilər. Bu problemlərdən biri də baş ağrısı problemidir. Amma uşaq bunu dilə gətirirsə, yəni mütləq və mütləq yəni, bir həkim tərəfindən dəyərləndirilməlidir. Çünki hər şeyi çıxdaş etdikdən sonra
onu deyə bilərik biz psixolojikdir. Hər şeyə psixolojik olduğunu deyə bilmərik. Məsələn, adi bir uşağı mən bütün xəstələrə tövsiyə edirəm. Məktəbə qədər mütləq və mütləq bir göz həkimi müayinəsindən keçsinlər. Təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Hər həftənin 5-ci gün olduğu kimi bu həftədə biz yenidən körpələrimizə, övladlarımıza vaxt sərf etdik. Xatırlatmaq istəyirəm ki, bugünkü qonağımız uzman, uşaq nevroloqu Cavid Doktor, Cavid Həkim Sərdərzadədir. Cavid Həkimlə əlaqə saxlamaq istəyənlərə əlaqə nömrəsini xatırlatmaq istəyirəm. 070 980 1070 nömrəsinə zəng edərək əlaqə saxlaya bilərsiniz. Digər qonağımız isə hər həftənin 5-ci günü olduğu kimi bu həftədə bizlərə öz maraqlı məlumatlarını verdi və tövsiyələrini valideynlərimizə verdi ki, uşaqlarımızı necə bəsləməliyi doğru bildiyimiz yanlışlardan da danışan uzman, yandal uzmanın neonatoloq, pediatr Kamil Həkim Şərifovdur. Kamil Həkimlə əlaqə saxlamaq istəyənlərə daha çox WhatsApp nömrəsini xatırlatmaq istəyirəm. 055-807-1121 nömrəsinə zəng edərək daha çox, daha yaxşı olar ki, qısaca fikirlərinizi yazaraq qəbuluna yazıla bilərsiniz. Kamil Həkim hal-hazırda Liv Bonadiyo Hospitalında fəaliyyət göstərir. Növbəti həftənin 5-ci günü yenə Kamil Həkim sizlərin qonağı olacaq. Həftə ərzində uşaqlarınızla bağlı hər hansı bir narahatçılıqlarınız varsa, hər hansı bir suallarınız varsa, mütləq şəkildə Kamil Həkimin və eyni zamanda Sağlam Olun layihəsinin sosial media hesablarına da suallarınızı, mövzularınızı yaza bilərsiniz və növbəti verilişdə mütləq biz sizin suallarınızı cavablandıracağıq. Kamil Həkim hər həftənin 5-ci günü evinizin qonağıdır ki, övladlarınız sağlam olsun. Studiyamızda gördüyünüz gözəlliyə və rahatlığa görə Salon Mebel markasına öz təşəkkürümüzü bildiririk. Və Salon Mebel markası, əziz dəyərli həkimlərimizi vurğulamaq istəyirəm ki, həkimlərimizə 25% güzəşlə aksiya kampaniya təyin edibdir və istədiyiniz halda Salon Mebel markasına yaxınlaşaraq mebelləri, zövqünüzə uyğun mebelləri seçə bilərsiniz və 25% güzəşlə mebelləri əldə edə bilərsiniz. Kamil Həkim gələn həftə biz gedəcəyik Salon Mebelə. İnşallah ki, düşünürəm ki, bir evimizdə bir mebelləri dəyişməyin vaxtıdır. Beləcə bir həftəmizi də geridə qoyduq. Sizlərə xoş həftə sonları arzulayırıq və yeni həftədə bazar ertəsi sizlərin təkrar Sağlam Olun layihəsi qonağınız olacaqdır. Sağlam olun ki, bazar ertəsi bizi dinləyib və izləyəsiniz. Canınız birincidir. Hər zaman sağlam olun. Verilişin sponsoru Eren Fizyoterapiya Mərkəzidir. Sponsor Saloni Mebel.